Danışmağa o qədər söhbət var. Görək verişin vaxtı yetəcək yoxsa yox. Deməli, onlayn biletlər satışa çıxandan bir neçə dəqiqə sonra tükəndi. Məlum oldu ki, elə biletlərin əksəriyyətini qara bazar alıb və daha yüksək qiymətə satmağı planlayır. Tofiq Bəhrəmov adına Respublika stadionunun qarşısında müsahibə verən bu oğlana diqqətlə baxın. Qara bazardan şikayət edir. Sonra məlum olur ki, özü elə qara bazarın üzvü imiş. Həqiqətən də kimə inanaq artıq bilmirik. Sabah zəfər günüdür. Sabahki günə də ən gözəl hadisə Qarabağ Chelsea oyunu idi. O tarixi gecədə Dünya Klublar Çempionatının qalibi Chelsea Azərbaycandan 3 xal apara bilmədi. Hətta deyərdim ki, əlimizdən qaçdı. Çünki az qala son saniyələrdə hesabda önə keçəcəkdik. 2-2 bitən oyunda İngiltərə nəhənginə axıra qədər meydan oxumağı bacardıq. Türkiyədən olan bu adama da deyin ki, futbolun başını buraxsın. Ya da ən azından Qarabağa hesab deməsin. Keçən il də belə danışırdı, ondan qabaqçı ildə. Heç biri də baş tutmadı. Şəhərimiz tamamilə bu günə hazırdır. Bu da uşaqların əsgərlərə göstərdiyi sevgi. O uşaqların gələcəyinin təhlükəsizliyini təmin edən orduya minnətdarıq.